kullar məni elə bir avura salıb ki, tam mən indən sonra nə çəkilişə gələcəm, nə bir şey. Çünki bu çəkilişə gəlməkdən ötəri, Allah şahid ki, mən nə qədər qorxu keçirəm. Mənim bir balam var. Bunların deməyindən o çıxır ki, mənim balamı öldürdürəcəklər. Kanalımıza müraciət edən Ağdam rayonu Dördyol qəsəbəsində yaşayan Sada Əliyevin evinə 2-ci Qarabağ müharibəsi zamanı zərər dəyib. Bildirir ki, aldığı pensiyadan əlavə gəliri yoxdur, evini təmir etdirə bilmir. Buna görə də adiyyatı qurumlara müraciət edib. Deyir ki, Baş Prokuror Kamran Əliyevlə belə şəxsən görüşsə də problem həllini tapmayıb. Təfərrüatlar video reportajda. Orada telegrama vurdum 2 dənə, yəni Bakıya, Baş Prokurorla Kamran Əliyev cənablarının görüşmək üçün. Hə. Buradan da ayın 19-20-si baş prokuror gəlir Bərdəyə, 19-u mazən gəlirlər. Günorta 12-nin yarısı ilə 12-nin arasında Bərdədə, nömrə də buradadır, telefondadır. Oradan zəng elədilər ki, dur gəl bura. Dedim ki, ay kişi, baş prokuror sabah Bərdəyə gəlir. Mən 15 kilometri yaxşı, mən onsuz da mən ölürəm. Yəni, mənim gündəlik sürünə-sürünə istəyirəm ki, 2 manat pula. Bəs yaxşı, nətər gəlim ora? Deyir ki, onda get Ağdam rayonunun öz prokurorumuza. Getmişəm, heç bir şey. Baş prokuror məni görüb, sağ olsun, salam, mələküm, mələküm, salam. Deyir, nə üçün gəlmişsən sən? Deyirəm ki, nəşə, o gün 3 adamım da baş prokuror. Deyir ki, evimi sən noldan başlamaq istəyirsən? Mən evimi noldan başla, deyirəm, əşə, estağfurullah, noldan nədir? Mən neçə dəfəm çəkilişlər eləmişim, mənim pulum yoxdur, mən ərzə yazdıram, 50 manata yazırlar, mən kimə yazdırım? İlhamsın, yaxşı pulsuz, bənəsi bu da yalvardır, yapışırıq, Allah köməyiniz olsun sizin. Sonra da Bərdə rayonuna saat 5 o iradələrində prokuraturadan mənə zəng elən ev telefonudur, yəni idarə nömrəsidir. Bəs sabah pasportunuzu da götürün, gəlin, sənə prokuror gəlir. Sevinə-sevinə, Allah sağ olsun. Yağışlı gündə. Yağışlı, qəpiyim də yoxudu həmən vaxtı. Yəni, qəpiyim də yoxudu. Yəni, ayrı maşından da gedə bilməzdim. Mən də getmişəm. Cənab Kamran Əliyev də çox şahitçidir burada. Nə cür yağırdı, onu Allah bilir. Elə bir futbol töpünə göndərmişdir ərdə Bərdənin o məyyən orada olan polisləri. Mən orada, ay bələm, ay qardaş, ay sağqı, hamısı qrajdanı formada. Mənim adım burada yox. Ay kişi, bir yaxşı bax, sağ qurban olun. Siz deyirsiniz, yəni Bərdə prokurorluğusu, baş prokurorluğuna, Bərdə prokurorluğuna zəng edirsiniz, sabah gəl, sabah kəmdən əlindən qəbul var. Nömrə buradadır, həmin nömrə. Mən getdiniz orada, deyilir ki, yox adınız yoxdur. Getdiniz ki, adın yoxdur. Sonra bir nəfər qrajdanı formada, oranın dedilər mavinidir şöybənin. Dedi, hə, bu da baş prokurorluğu, birincisi adın yoxdur, çıx get. Ağdamlar ölçülü bu. Hə, bu da getdin, o sənin işin düzəldəndi. Deyil, baş prokuror işi düzəldəndi. Hə, baş prokuror işi düzəldəndi. Valla, mən də baş prokurorunu pis görmədim. Çox sadəlik bir insan. Amma qəbulu düşənmədim. Amma qəbulunu. Belə kör, peşman gəlib oturmuşam burada. Bəs sizin evinizi dağlandı, gəlib yoxlamışlar fevqalada. Siz deyilmişsiniz. Valla, fevqalada hallar nazirliyin dedilər, işçidir. Laf belə yerli yataqlı deyim ki, dedilər ki, Ağdamın köhnə başçı Aydın Quliyevin oğludur, generaldır. İndi gedib bu prokuraturaya deyirəm ki, Valih Məmmədova, Ağdam rayonunun prokurorunun başı. Deyirəm ki, bəs o kimidir? Deyir ki, deyir kim? Deyirəm əşi, belə-belədir, o general tapın, bəs mən də, bəlkə elə o, haradasa mən bilmirəm o, haradan gəlib. Deyir ki, hey, ay sədar ki, deyirəm. O, hansı çayxananın çıdalı? Allaha and olsun. Mənim şikayətim evimdir, evim oradadır. Hələ mən heç bir şüşəni şüşələtmişəm. Bir də niyə bir belə ələyəqə düşürəm mən? Bir belə istəyirəm ki, mənim evim düzəlsin. Çünki mən, Allah rəhmət eləsin, Heydər Əliyevin verdiyi 360 manat alıram. 7 nəfərə, 6 nəfərə. Yəni, imkanım yoxdur onu düzəltmək? Qəhkə imkanım yoxdur. Öz də Azərbaycanda deyək, mənim yaşlarımdan Azərbaycan devlətinə, yəni bu SNQ birliyində də işləmişəm, məndən çox xeyir verən olmuyor hökumətimə. Anam 95 yaşı var, anam həmçinin, rayon deputatıdır, 5 medalı var. Gedirəm onun pensiyasına baxdıma, balada bir uşağın pensiyası, yəni söhbət ondan getmirik, verilənə şükür. Amma bunlar məni elə bir avura salıb ki, tam mən indən sonra nə çəkilişə gələcəm, nə bir şey. Çünki bu çəkilişə gəlməkdən ötəri, Allah şahid ki, mən nə qədər qorxu keçirəm. Mənim bir balam var. Bunların deməyindən o çıxı ki, mənim balamı öldürdürəcəklər. Kim deyirsiniz? Allaha and olsun. Bəs yaxşı,
Deyirəm ki, əkşi, mənim cəmatın qapısına yoxlama gələndə, mənim qapına reçetlər gəlib. Mən də dedim, yəqin əkşi, bunlar yoxlamadır. Bir də görəm kim? İcra hakiminin mavini, Bəqani Nəzərovun qardaşı Vidadi. Mən də deyirəm, əkşi, yəqin yoxlamadır. Onun qohumu Fikrət adlı bir adam, yəni o dedilər, sələm verir buralarda. Bir də mən kəsdim Füzuli, bankomat Füzuli deyirlər, bankomatlıqda işləyir. Dedim, əkşi, belə köra zeyin dedim ki, nəşi, ola bilər də fövqəladə bir haldır. Yəqin bunları da cəlb eləyiblər vankomat üçün. Burada görürüm ki, bu yayın balım. Heç birisinin adı heç bir yerdə yoxdur. Heç də nə bilim, məni götürdülər, apardılar, belə bir çayxana var. Ora, nə bilim, evin düzələcək, sən çox səhv edirsən belə. Yalan yoxdur, qorxu içində yaşayırıq. Allaha and olsun qorxu. Bu dəqiqədə elə bilsən bu çəkiliş eləməklə mən... Bu sifətlə bunlar, görün bunlar diri adam götürdürər. Bir ailəni bir gecədə qırar bunlar. Mən yaxşı, Allah kömək olsun. Hələ mən orada girdim cənab prokurorun qəbuluna 11 aprel. 11-i 4-cü ay aprel də aprel ayıdır. Aprel ayıdır. Baş prokurordan görürsün. Hoş gəlmişsiniz, Allah sizə kömək olsun. Əşi, siz bir belə sadə lövbəli elədiniz. Çünki o istiliyi biz yerli hakimiyyətdən görməmişik. Bir ay keçdi, bir ay neçə gün keçdi. Bax, məni niyəcə? Deyirəm ki, ay, cavan oğlan, cənab, nə bilim, rəis. Məni niyə dedin ki, sən pasportunu götürb gəl? Deyir ki, səhvdir də oğlu. Sonra da nazirliyə zəng elədim. Yenə nömrəsi buradadır. 44-71-di nədir? Sizin nömrəsinə. Deyir ki, bir xəbər verəcəm sizə. Bu xəbər verməyi getdi. Sizin istəyiniz nədir və müraciətinizi buradan edir? Mənim evimə dəyən ziyan, qardaşım, mənim 360 manat pulla 7 nəfər adam saxlayıram. Anamın pensiyası dəyək ki, Allah canını sağırsın. Özü yeyir, çörək pulun özü yeyir. Axı, mən 7. Bir dənə yerdən mən bir maaş alıram. Gəlirin yoxdur, evində düzəlmir. Bəli, bəli, evim də oradadır. Mən hələ 70%-in yazmıblar, 30%-in yazmıblar. Bax, Valeh Məmmədov, mənlə elə bir, belə, nətər deyirlər, mən belə savadsız adam. Elə bir fason eləyir ki, mən onun sanki çobanının bir, nə bilim, çobanıyam, nəyəm. Və mənim 61 yaşım var. İlham Əliyevə, ondan sonra. İndi mən durum daxil işlərlə nə deyim? Daxil işlərlə bunun heç bir əlaqası yoxdur. Baş prokurorlar. Təkrar acizanə yalvarıram ki, mənim işimlə məşğul ol. Və siz dediniz ki, cənab baş prokuror. Dediniz ki, mən nə dedimsə, siz dediniz, Allah razı olsun. Dedim, Allah bizdən bir dəfəm, sizdən 1000 dəfəm razı olsun. Siz ki, bu isti münasibəti bizə bildirdiniz, isti münasibət görsətdiniz bizə. Həmən adamam mən. Mən yaxşı, neyniyim, nətər eləyim. Bəs mən yaxşı 360 manatla durum... Ev tikiyim. Neyniyim? Ev tikiyim, ev remont eləyim. Adi 1 kilo mismarı gedib dükkandan alırsam, nisiyə 10 gün gözləyər. Və gör mənim nələr olub. Gələn təmsiyə heç birisi mənim evimə baxmayıb. Gələn biraz məni tərifləyib, sənin zatın zavodun budur. Dindirəndə şəhid ailəsən. Ay qardaş, şəhidlərimə qurban olun. Qazilərimə Allah kömək olsun. Amma belə yoxluyum dərimdən, görün kim kimdir. Mən o sözü ömrü boyu deməyəcəm ki, mən şəhid ailəsi olmuşam, mənim də şəhidim var. O sözü mənə lazım deyil, o söz arxiv var, gedin. Olubsa da mənim şəhidim, torpaq uğrunda olub. Ondan sonra, mən bu söz mənə ləyəkdə ol, 61 yaşım var mənim. Mən də indən sonra gedib, Allah köməyimiz olsun. Ay prezident, ay mənim prezidentim. Füzuli rayonunda 3 ay müddətinə bir dənə aeroport dikdiniz. Bu dünyada misli görünməmiş bir şeydir. 36 kilometr bir ayda siz asfaltı mənim emindanından aparsınız. Bəli, hansı səviyyədə? Azərbaycan yox, SSR-də bəlkə bu boyda 4 yol, mənim emin yanındakı 4 yol körpüsü kimi körpü yoxdur. Və bunu siz edirsiniz, mən yox. Mənim 3 otaqlı evimi remont eləmədiniz, dəyən əşyaları. İnanın, mən bir yerdən əgər bir maaş alsam, heç onu mən xəcalət çəkərəm, demərəm. Amma bir yerdən mənim gəlirim yoxdur. Xahiş edirəm, mütəxəssis ayıb. Gör, 7 nəfərə bir gündə nə qədər pul lazımdır. Onun yarısını versin, həmən mən də dolanım.
Mən də yazığam da. Mən də sənin saldatınam, oğlunam. Ay birinci xanım. Sağ qurban olum. Ay İlham Əliyev. Bu işinə məşğul olun. Xahiş edirəm. Qadın olmanıza görə deyirəm, bəlkə rəhminiz olsun. Bəs mən neynəməliyəm? Yaxşı, Bərdər rayonunun prokuraturası məndən məzələnir. Belə kobud şəkildə deyirəm, nə bilim, açıq şəkildə. Adam prokurorun yanına gedirəm, mənlə belə elə bir hərəkət edir ki, sanki kim hərəmizin qabanında bir dəstə qoyunu otarıb, bu mənə zarafat edir. Bu belə olmaz axı. Onsuz da bilirəm mənim vəziyyətim pis keçəcək. Onlar axtarır. Burada nöqtədir. Nədən ötər nöqtə səhv olub? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.